25 il xidmətinizdə olan Bank Respublika öz yubiley ilində mikro kredit məhsulunun şərtlərini daha cəlb edəcəkdir. Ətraflı sujetdə. Sir deyil ki, fərdi sahibkar istər kiçik, istərsə də orta biznesin inkişafı və genişlənməsində maraqlıdır. Bunun üçün Bank Respublikada hər işin öz krediti var. Mikro kreditlərin məbləği 30.000 manatə artırıldı. Hər bir sahibkarın maraqları nəzərə alaraq bank 6 aylıq güzəş müddətdə tətbiq etdi. Bu isə o deməkdir ki, kreditin ödənişi barəsində həmin sahibkar artıq biznesinə təkan verildikdən sonra düşünə bilər. Həmçinin biznesin xüsusiyyətlərindən asılı olaraq müştərinin istəyi ilə sərbəst ödəniş qrafiki də təklif oluna bilər. Bank Respublika kiçik və orta sahibkarlara 500.000 manata dək biznes kreditlərini də təklif edir. Əminik ki, 500.000 manata dək verilən biznes kreditləri istənilən müəssisəni yeni inkişaf mərhələsində gətirməyə imkan verəcək. Kredit fərdi şərtləri də təklif edilir və hər bir biznesin xüsusiyyətləri nəzərə alınır. Biznesin daha inamlı idarə edilməsi üçün Bank Respublika tələbata uyğun bank zəmanəti və akreditlərin səmərəli şərtlər də verilməsini də təmin edir. Bank Respublika 25 il sizə faydalı.